Uşaqlarla pis rəftar, qəddar rəftar qanunda göstərilmiş məsuliyyətə, yəni inzibati xətalar məcəlləsinin 157-ci maddəsinə və düzgün uşaqların düzgün qayğı qalmamasına görə inzibati xətalar məcəlləsinin 189-cu maddəsindən müəyyən olunmuş məsuliyyətə, eyni zamanda əgər əməlli cinayət tərkibi varsa, yəni xəsarətlər, uşağa yetirilmiş xəsarətlər yüngül, az ağır və ya ağır xəsarətlərdirsə, bununla bağlı artıq cinayət məsuliyyətinə səbəb olur. Uşaqların psixikasına ciddi zərər verir. Bu zərəri biz görə də bilərik, görməyə də bilərik. Çox halda onlar davranışlarından məruz qaldıqları o yəni zorakılığın təsirlərini göstərirlər. Nə kimi təsirlərdə biz görə bilirik. Məsələn, əgər uşaq həmişəkindən fərqli davranış göstərməyə başlayıbsa, yalan danışırsa, aldatma ola bilər, başlasın təkrar və ya geri qayıtsın. Dırnaq yemək görülə bilər. Uşaqların terapiyasında, o rehabilitasiya dövründə heyif ki, onlar yetişkinlər qədər yaxşı ifadə edə bilmirlər hisslərini, heç fərqində də olmurlar. Yəni, o bacarıqları olmur deyə. Daha çox, məsələ, oyun terapiyasıdır, psixodrama kimi terapiya növləri, hansı ki, orada o teatral səhnələrlə uşaq yaşadığı hissləri yenidən canlandıra bilər. İnsanın insana el daldırılmasını bütövlükdə mən pisliyirəm. Ancaq hərdən bir belə bir yanından bir ağrıtmamaq sadəcə bir tənbih məqsədi ilə belə bir yüngül ağrıtmamaq şərti ilə vurmaq heç də o valideynin o uşağa hansısa cəza verməsi məncə demək deyil. Hərdən olunmalıdır, hərdən yox. Lazım gələndə döymək lazımdır. Ölmək ilə daha cədə uşaq çox üzdə olur. Sırtılır üzdə onun. Xeyr, əlbəttə ki, deməliyir. Ya hansı zəmanədə yaşayır, uşaq döyür, uşaq əl qaldırırlar. Olmaz məncə, xeyr. Şillə yox, elə belə başa salmaq lazımdır da. Şilli ilə nə başa salmaq?